Wi-Fi modemləri ilə bağlı çox önəmli bir məsələdən danışacağıq. Yəqin ki, çoxunuz hiss eləmişsiniz, fikir vermişsiniz ki, o aparatlarda qızma olur bir, isinirlər. Hətta mən bilsən nə görmüşəm bir ustan deyəndən sonra. Wi-Fi aparatında işıq yanan yer var, onun kənarının sarılması olur. Hə. O deyir, içərdəki diodların qızmasından olur. Hı. Çox tok da saxlayırlar. Bizdə də saralıb, ona görə dedim. Ay sağ ol. Ay bizdə də saralmış. Mən onu usta onu düzəldəndə mənə dedi ki, daim tokda olduğu üçün qızır. O diodlar oranı elə bil isidir də, isitməsindən saralır. Onu zaman-zaman, məsələn, mən əslində artıq evdən çıxanda hər şeyi çıxarırıq, onu çıxarmıram. Ay 6 aydır, 7 aydır mən artıq Wi-Fi axşam evdən çıxanda çıxarıram. Nə bilim, axşam yatanda çıxarıram. Çıxarın getsin boş-boş topda niyə qalsın ki? Hə, nə bilim, bizdə elə dururuq. Yəni çıxarmaqda fayda. Yəni boş-boş qalmasın deyə anlamı yoxdur. Amma fikir vermişəm ki, çox isinir. Həqiqətən elədir. Ona görə də burada hansı təhlükə ola bilər, nəyə diqqət etmək lazımdır, hansı məqamlar olsa problem yarana bilər. Bütün bu suallara cavab tapmağa çalışmışıq. İzləyək. Bir neçə gün öncə Biləsuvarda yaşayış evində 1943-cü il təvəllüdlü şəxsin ölümü ilə nəticələnən yanğın baş verib. İddialara görə faciə ilə nəticələnən yanğına evdəki Wi-Fi modeminin partlaması səbəb olub. Belə ki, mənzilin girişindəki aparat partlayaraq alovlandıqdan sonra yanğın divana keçib və evə yayılıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Bəs görəsən Wi-Fi modemi yanğına səbəb ola bilərmi? Məsələnin əslini öyrənmək üçün bu avadanlıqları satan satıcılarla həm söhbət olduq. Çox vaxt onun ki, adaptörü yanır, həmin şəbəkəyə boşluğa qoşulur, ondan yanır. Başqa iş nə olur ona? Əsas o elektrik şəbəsində nəsə şunları yanır, adaptörü yanır, ondan bir şey olur. Onun adaptör yanırdı, başqa şey olmur. 12 voltla işlən adaptörlərdir, onlar yanırlar, onları dəyişirsən. Bəs bu aparatların daimi elektrik şəbəkəsində istifadədə qalması problemin səbəbi ola bilərmi? Biz özümüz işlədirik, bu daim də yerindədir. Əsas o rozetka ki, boşluq olmasın, taxlanır rozetka. Onda heç bir problem olmaz. Əgər rozetkada boşluq olsa, o zamkan ilə burada daha yanğın zadda törə bilər. Bizimki, məsələn, bu 24 saat günəsi heç çıxartmırıq. Da aylarla qalıb çoxdur, pasta ilə işləyir. Bəlkə də 3 ildir neçə ildir işləyir burada. Lakin əksini iddia edənlər də var. Tokda taxıl qalmağı belədir ki, axşam söndürməlisən, tokdan çıxartmalısan. Axşam gərginlik artdığı üçün bunlarda problem yarana bilər. Televizoru söndürürsən, modemi söndürürsən, bunları da söndürürsən ki, bu əlavə gərginlik düşməsin üstünə. Biz axşamlar söndürürük, çünki xarab olur. Yanma da ola bilər. Qısa qapanma ola bilər. Gecələri söndürmürük Wi-Fi-yi. Amma söndürmək daha yaxşı olar ki, yəni modem istirahat eləsin. Yəni evdən çıxanda da söndürmək lazımdır. Yəni çox insan söndürmür. Birdən indi qısa qapanma falan olar, yəni yanma təhlükəsi var da. Yəni. Gecələr sönülü qalır. Qısa qapanma nəticəsində fəlakətlər olmasın deyə, yəni biz önləm aldıq da belə deyə. Məsələnin əsli araşdırmalardan sonra bəlli olacaq. Lakin yenə də ehtiyatlı olmaqda fayda var.